Təmiz Hava Aylığı çərçivəsində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin, Daxili İşlər Nazirliyinin, Baş Dövlət Yol Polisi İdarəsinin birgə tədbirlər planına əsasən Astarada da reyd təşkil olunub. Məqsəd avtomobillərdən deməli çıxan zərərli qazların miqdarının ölçülməsi və atmosfer havasının çirklənməsinə nəzarətin gücləndirilməsidir. Təmiz hava aylığı çərçivəsində keçirilən reyd zamanı bir sıra avtomobillərdə atmosferə buraxılan zərərli qazların miqdarının normadan artıq olduğu aşkar olunub. Bu avtomobillərin sürücüləri barəsində bir sayılı ərazi üzrə Ekologiya və Təbii Sərvətlər Şöbəsinin əməkdaşlarının iştirakı ilə protokol tərtib edilərək inzibati qaydada məsuliyyət tədbirləri tətbiq edilib. Bundan başqa reyddə sərxoş şəkildə avtomobil idarə etmə, sürücülük hüququ olmadan avtomobil idarə etmə, nəqliyyat vasitəsində konstruksiya dəyişikliyi və digər kobud qayda pozuntularına rast gəlinib. Dostumun ad günü idi. Orada biraz elə-belə yüngülvari qonaqlıq elədik. Gəldi ki, maşını üstə aparım. Bəs yol qayları qabağımı kəsdi də dedi ki, icaz olmaz. Mən də üzrü hesab edirəm, yəni bağışlayarsınız. İçki içibsiz də? Bəli. Nə içibsiz? Pivə. Tərəfimizdən aşkarlandı. Sürücü özü də etiraf edir ki, həqiqətən də spirtlisçi qəbul edib avtomobil əyləşib sükan arxasına. Odur ki, onun haqqında qanuna müvafiq tədbir görüləcək. Həmçinin sarxoş vəziyyətdə avtomobili idarə edən sürücü, əlavə avadanlığı quraşdırılan və dövlət nömrə nişanı olmadan nəqliyyat vasitələrinin sürücüləri tərəfimizdən aşkar edilərək onlar barəsində inzibati protokollar tərtib edilmişdir. Ümumilikdə 20-yə yaxın nəqliyyat vasitəsi saxlanılıb, onlardan 10 sürücü barəsində inzibati protokol tərtib edilmişdir. Həm nəqliyyatın, həm də piyadaların hərəkəti üçün təhlükə törədən sürücülərə qarşı rayon ərazisində bu cür reydlər qarşıdakı vaxtlarda da keçiriləcək.